Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Hadi insanlar cəmiyyət üçün yaşayır, onun rənginə. Adamlar nə deyər? Ayox, mən namaz qılsam, mə cəmat nə deyər? Mə kişi yoldaşlarım gülər, nə? Belə adamlar var, e? O nə deyər, bu nə deyər? Mən dini toy eləsəm, qonşu nə deyər? Mən 30 il bundan əvvəl o toyunda içmişdim, indi dini toy eləyim. Sən belə baxırsan, o nə deyər, bu nə deyər? İnsanlar qalırlar milli dəyərlərlə dini dəyərlərin arasında bəzən. Bəzi insanlar adət ənənə rənginə boyanır. Dədə-baba qanunları bunun üçün ilahi qanundan artıqdır. Birdən soruşsalar ki, səndən dindarsan, sənin üçün milli dəyər üstündür, yoxsa dini dəyər? Dini dəyər ona görə mənim üçün üstündür ki, Allah Taala deyir, Bəqərə surəsi 138-də ki, Sibğət Allah, ilahi rəngə boyanır. Milli dəyərlər gözəldir, öpürəm, qoyuram gözümün üstündə. Çox müqəddəsdir mənim üçün, amma dini dəyərlə toqquşmasın. Toqquşmasın. Nə olar, Noruz bayramıdır, mən şəkər burada pişirərəm, qoğalı da pişirərəm, qəbir üstünə də gedərəm, evi də təmizləyərəm, küsürlərlə də barışaram, bulanam, mən qulaq fanına çıxmıram, ay ki, əl çək məndən. Susmuram cəmatın qapısını, məsəl üçün. Fal yoxdur bizdə, məsəl üçün. Bəzi şeylər var ki, gözəldir, adət, ənənə, hər şey öz yerində. Bəzi məsələlər var ki, ya bu elimizin adətidir, cəmat nə deyər? Bəzi adamlar hətta o irsi dədə-baba qanunun məsələlərini özlərinə namus eləyiblər, amma dinin namusu qəbul eləmirlər. Dinin namusu qəbul eləmirlər. Məsəl üçün, din deyir ki, filankəs filankəsin süd bacısıdır, bunlar evlənə bilməzdir, bunlar bacı qərdişdirlər. Ona belə barmaq arası baxır. Hansı yerdə ki, el tənəsi, el qınağı var, ha, orada biraz ehtiyat edir. Adam öz dostunun vaxtı ilə evlənmir. O, bu hansı kitabda yazılıb, harada yazılıb, qurban olun, nə qanun dözümdən çıxarmısan? Allah haram eləyib, yox, məsəl üçün. Mən filan kəsə bir dəfə bacı demişəm, mən oyuna evlənə bilmərəm, belə şeylər var. O şey demişsən, deyim Quran ayəsi zatdır be. Demişsən, naməhrəmdir demişsən də. Allah icazı verir, olur məhrəmdir. O şeysən, belə adət ənənələri özləri üçün ilahi qanun kimi götürürlər. Amma ilahi qanunlara barmaq arası baxırlar. Ha, bu ilahi rəngidir. Bu adət ənənə rəngidir. Cavan uşaqlar yazılmayan qanunları özləri sınavlı bilirlər. Oğru qanunu ilə gedir. O kişi, Allah qanunu var, Sibğət Allah var, ilahi qanun hər şeydən üstündür. Demirlər, orada bəzi qanunlar var, bunlarla üst-üstə düşür, belə bir şey demirlər. Elə özü Allah da bunların dediyini deyir, görürsünüz? Bu cür müqayisə edirlər. Hə, günüm qara, köynəyim qara, pencəyim qara, ya, mən başım, bu həyatı mən gedirəm də. Bu həyatın başında gedənlərdən soruşuram ki, mən bu həyatı gedim, gedmiyim, necə elə gedə alır namaz qılacaq ki, bizim barmağımız bala batıb necələr. İnsan onsuz da hansısa bir rəngə boyanmalıdırsa, elə bir rəngə boyan gələn ki, o rəng nə eləməz? Sükuta uğramaz, o rəng solmaz. Oxşa dumanla sənə ruhuvi bir rəng elə. Oxşa dumanla sənə ruhuvi bir rəng elə. Olma buludlar sayaq, yarı qara, yarı ax. Ravca rəhmətlik deyir ki, Xələtdür avrizi ağlın gülən nisbət sənün ey gül. Sən avrizi ağıl qırmızı yanağdır. Deyir, qırmızı yanağı gülə oxşadırlar, Xələtdir. Qırmızı yanağı gülə oxşadma, qələtdir, qələtdir avrızı ağlın gülə nisbət sənin. Ey gül, niyə? Məlahət güldə zaildir. Gözəllik
güldə zaildir. Yəni gəlib gedəndir. Vəli səndə davam eylər. Səndə gedə artır. Gül solur. Gül deyəndə irfan ədəbiyyatında məsələn hər gül mü bənövşə gülü var, bir nərgiz gülü var. Amma adını çəkmədən gül deyəndə həmişə qızıl gül nəzərdə tutulur. Bunu biləsiniz. Onda da bir qırmızılıq var. Ona görə də rəhmətli Füzuli deyir ki, gülü ruxsarı var, qarşı, gül üzvə qarşı, üzvə öz deyəmişəm. Gözümdən qanla axarsın. Gül üzündən üzvə öz deyəndığıma görə gözümdən yaş şəffaf da axısı. Onun qırmızılığı düşür mənim gözyaşıma, əks verir, elə bil ki, qan axır, çünki o qırmızıdır. Deyir, gülü ruxsarı var, qarşı, gözümdən qanla axarsın. Sonra deyir, həbibim, sevgilim, fəsli güldür bu, yaz fəslidir. Axar sular bulanmaz mı? Yaz fəslindəki çaylar, sular bulanır. Bu gözümün yaşı niyə bulanmır? Bulanmaq üçün rəngi dəyişməlidir. Rəngi dəyişmirsə, bu o deməkdir ki, o gülün qırmızılığı getmir. Gərək o gül solsun, rəngi dəyişsin ki, bunun da rəngi dəyişsin. Bu da o deməkdir ki, həmən gül siz başa düşdüyünüz güllərdən deyil. Aşıqan bir gülə nə bağ, nə bostan gülüdür, bülbülən bir gülə ki, roza-i rizvan gülüdür. Yəni, həmən rəng dəyişən rəng deyir. Həmən dediyim, aşıq olduğum gül, o rəng həmən o ilahi rəngdir. Səbəqətəllah, o ilahi rəngə boyanın. Çünki o rəng nə inəməz? İtməz.